Cənavar və Durnanın Nağlı. Biri var idi, biri yox idi. Öz qəddarlığı və zalımlığı ilə məşhur olan bir canavar vardı. Bir gün canavar öz tamağının qurbanı oldu. Qoyunu yeyərkən balaca bir sümüpartıçası onun boğazında ilişib qaldı. O gündən sonra o bir qurtumsudan başqa heç nə udabilmirdi. Bu da onun nə ağrısını kəsirdi, nə də aclığını. Pildi bütün vasitələrlə əl atmığına baxmayaraq, o sümü yıxarda bilmirdi. Şarəssiz qalan canavar hamıdan kömək istəməyə başladı. Lakin zalım və qəddar olduğu üçün hamı ondan uzaqlaşır, kömək eləyə bilməyəcəklərini deyirdilər. Bir gün tülkü ona öz qapısının arxasından dedi: "Mən özümü yaxşı hiss eləmirəm, sənə qapımı açıb bilmərəm, ancaq mən fikirləşirəm ki, sən Görməçənin o tayında yaşayan Durnanın yanına gedəsən, hamı onun yaxşı həkim olduğunu söyləyir." Canavar ümütsüz alda Durnanı görməyə getdi. Durnanın evinə çatanda bacardığı qədər mülayim olmağa çalışdı. Durna paçı mənə dedilər ki, sən çox ağıllısan. Əgər sən mənə köməyəssən, əvəzində sənə bahalı hədiyyə verəcəyəm. Canavarın xasiyyətinə bələd olan durna, xəstəni müalicə etməyin qürurlu iş olduğunu, canavarın dediyi hədiyyəni yadına salaraq onu yoxlayacağını dedi. Canavar iri ağzını açdı. Durna əsə isə iti dişlərinin arasından onun boğazına diqqətlə baxaraq dedi: "İndi açıq saxla ki, mən ordan sümüyü çıxarım." Sonra o uzun dimdiyini canavarın boğazına saldı və sümüyü oradan çıxartdı. "Çıxartdım, ağzını bağla, indi rahat ola bilərsən." Canavar buna inana bilmirdi. Axır ki onun boğazı təmizlənmişdi. Birdən durna böyük məftunluqla dedi: Gerdin mən necə ağırlıyam? Heç nə hiss etmədin. Mən bu yaramaz sümüyi uzun dimdimlə çıxartdım. Dəsməni mükafatım? Canavar acıqladı, onun sözünü kəsdik. Mükafat? Nə mükafat? Hələ mənə sağol deməsən ki, başım mərim ağzımda olanda onu yeməmişəm. Sənin həyatımı bağışladığım üçün sən mənə mükafat verməlsən. Canavarın qan örtmüş gözlərini görən Durna başa düşdü ki, təhlükədədi. Ondan ne pisliği desen gözleme olar diye düşündü ve canını kurtarmak için and içti ki bugünden sonra canavarın bütün hastalıklarını mükafatsız satsız muayene edecek.